Bakı Metropolitana Qapalı Səhmdar Cəmiyyətinin gediş kartına görə Bakı kart vahid nağdsız ödəniş kartlarına keçir. OTV-nin Trendestan'a verdiği məlumata görə yeni gediş kartların və müvafiq avadanlıqların təqdimatı avqustun 6-da keçiriləcək. Kartların satışını avqustun 8-də çıxaracağı gözlənilir. Yeni kartların üstünlüyü ondan ibarətdir ki, onlardan yeraltı nəqliyyatda olduğu kimi sərnişin avtobuslarında da gediş haqqı üçün istifadə etmək olacaq. Artıq stansiyalarda Bakı kartını hesaba vəsait yaratmaq üçün terminallar quraşdırılıb. Yeni kartların qiyməti 2 manat olacaq. Hazırda istifadə olunan köhnə kartlar isə bir şərtlə geri qaytarıla bilər ki, onların qiyməti yeni gediş kartının balansına daxil edilsin.